Bizim torpaqlarımız işgalçılardan azad olandan sonra bütün hal-hazırda işgal altında olan torpaqlarda, o cümlədən Laçında bundan da gözəl qəsəbələr, kəndlər salınacaqdır. Biz bunu edəcəyik. Bizim ərazi bütövlüyümüz bərpa edilməlidir və bərpa ediləcəkdir. Bütün işgal edilmiş torpaqlarda Azərbaycanın suverenliyi təmin edilməlidir və ediləcəkdir. Mən buna şübhə etmirəm. Bu məsələ həll olunmayana qədər Azərbaycan xalqı rahat yaşaya bilməz və biz sakitləşməyəcəyik. Bizim ərazi bütövlüyümüz bərpa edilməlidir. Bütün köçkünlər öz ata-baba torpağına qayıtmalıdırlar, o cümlədən Dağlı Qarabağa, Azərbaycanlılar Şuşaya qayıtmalıdırlar, orada yaşamalıdırlar və yaşayacaqlar. Biz istəyirik ki, bunu sülh yolu ilə eləyək. Əgər mümkün olmasa, lazım olan anda Azərbaycan ordusu öz sözünü deyəcək.